44 günlük zəfər yolunda könüllü olaraq cəbhəyə yola düşən saysız hesabsız cəsur oğullarımız xüsusi şücaəti ilə seçildi. Vətən bizi çağırır deyib yola düşən qəhrəmanlarımız indi geri ailələrinin yanına qayıdırlar. Ölkə başçısının müvafiq əmrinə əsasən ordudan tərxis olunan əskərlərimiz geri qayıdır. Şükür ki salamat gəldi, şükür ki qələbə bizimdir. Şükür Allah'a ki və bu evə gəlməyimi, bu ailəmi, uşağımı, dostlarımı, ətrafımda olan bütün insanları görməyim birbaşa şəhidlərin, qazilərin hesabına oldu. Çünki onlar olmasaydı biz bu günləri, mən bu günləri burada dayanmazdım. Və bu bütün nailiyyətləri birbaşa şəhidlərimizə, qazilərimizə borcluyuq. Birbaşa onlara borcluyuq. Çünki onların şücaəti nəticəsində biz qələbə çaldıq. Onların sırasında Şamaxıdan olan cəsur oğullarımız var. Şamaxı sakinləri qəhrəmanlarını böyük coşku və qürur hissi ilə qarşılayıblar. Ordudan tərxis olunan əskərlərimiz ilk olaraq Şəhidlər Xiyabanını ziyarət edərək, burada uyuyan döyüş yoldaşlarının məzarını ziyarət edib, onlara öz ehtiramını bildiriblər. Vətən müharibəsi başlayanda könüllü olaraq ordu sıralarına qatılan Şamaxı şəhər sakini Şəhriyar Qurbanov ailəsinin yanına qayıdan qəhrəmanlarımızdandır. Aylardır ki ailəsindən, əzizlərindən uzaq qalan qəhrəmanımızı ilk qarşılayan isə onun anası olub. Anası Fənara Qurbanova həyəcanla Şəhriyarın yolunu gözlədiyini deyir. Allah köməyiniz olsun, Allah hamımızın balalarını qorusun, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Prezidentimizin Allah köməyi olsun, Allah qalan soldatlarımızın da işini avan diləsin, əskərlərimizin işini avan diləsin. Darıxırdıq, ondan sonra Allah işlərin avansın, sağ salamat gəldi, çıxdı əlimizə, Allah köməyi olsun, hamının balalarının. 44 günlük vətən müharibəsində qəhrəmanlıq salnaməsi yazan neçə-neçə oğullarımız var ki, əsrlər keçsə də onlar daima bu xalqın qəhrəmanı olaraq qəlblərdə yaşayacaqlar.